Azərbaycan xalqı. Azərbaycan hakimiyyəti. Bir həftədən sonra YouTube şikayətdən sonra biz qayıtdıq. Biz qayıtdıq və dünən mənim təsadüfə baxın. Dünən TikTok'un bir həftəlik bağlandı. Bugün YouTube'un açıldı. Nə gözəl Azərbaycan hakimiyyəti. Azərbaycan hakimiyyəti özü məni istəyir ki, bəs Mehriban Əliyevanı burada əməlli başdı. Palçıq eləyim burada. Şeyimdən salın, İlhamın götündən çıxarım. Problem yoxdur, eləyərik. Hə, Azərbaycan hakimiyyəti. Siz istəyirsiniz ki, mən Mehriban və yeri gəlmişəm. Mənə bəzi məlumatlar çatıb ki, bəs mən görürsünüz ki, bir-iki gün idi başım mübarizə qarışmışdı. Elə, kıstati, bu Mehribanın bugün donbatma prosesində elə mübarizə görə olacaq. Mübariz Mənsumovu görə. Mənə demişlər ki, manaq, bəs sənin adından kimlərsə pul alır, girir Mehribanın kabinetinə, deyir ki, bax, manaq 3-4 gündür, bir həftədir Mehribana mankin video çəkmir. Onu biz susturmuşuq. Hə, bu işin də başında Ələn Ağıyev yanır. Bəli, Ələn Ağıyev, Dedxan Naziri girir, Mehribanın başını aladır. Yalandan orada YouTube kanalını, yalandan orada baxış sayını az göstərir, deyir, bax, vurmuşam yalanına. Və Mehribandan milyardlarla pul koparır. Hə, Ələn Ağıyev, gəl görüm bura. Hanı Ələn Ağıyev, hara getdi yerdədir, bütün günü. Görürsünüz, Mehribanın şəkilləri, Ələn Ağıyev anası şey, ev təmiz yerdə, ayağımın altıdır bunlardan. Nətərdir. Hə, ay Mehriban, bugün sənin götünə var, belə bir şey soxmaq istəyirəm. Bu qələm deyirlər də bu, qələm, ruska yox ha, karandaş, nə deyirlər bunlar, taxta. Soxun mu götünə, ay Mehriban? Ha, Mehriban Əliyeva, sənin dındığından promoy bir dənə coğrafi xəritə çizmək olar. Ay Mehriban, sənin dındığında tüy basıbdır. Nə qarəcək? Götünə. Liftçiyə bax. Liftçini dəyişərmi dostlar? Mehribanı təzə liftçi almışam. Nə deyirsiniz? Dəyişərmi bu liftçini? Ay Mehriban Əliyeva, anan Aydanın coruna soxum mən. Ay qəhbə, niyə söyləyirlər? Bax, TikTok'umu bağladı. Sağ olun, özləri mən deyir ki, mana TikTok'dan uzaqlar, get man. Manikini al əlinə, Mehribanın götünü qayır. Baxmayaraq ki, indi bu kimlərəsə hansısa klana ləzzət eləyir. Bəzi klanlar var ki, kimlərəsə Mehribanı söydürmək üçün ayda 20.000, 21.000 euro pul göndərir. Amma mən pulsuz eləyirəm də o klanlar. A klanlar, görürsünüz, baxırsınız, ləzzət alırsınız. Bəylər Əyibov klanıdır, Ramiz Mehdiyev klanıdır. Pul alır, pul verirlər, amma mənə heç kim pul vermir, qardaş. Bilmirəm, bu pul söhbətlərində nə iş adamı olsun, naziri, məmuru, vurulmuş məmuru. Ay qardaş, heç kim mənə bu qapımı döymür ki, avala, ala, əziyyət çəkmirsən bir illərləndir. Ala bir 5.000 euro, 3.000 euro, sən də al xərcdə. Qardaş, bilmirəm, bu pul şeylərindən həmişə mən niyə kənarda qalıram, amma Mehribandan ayrı qala bilmirəm. A, Mehriban, Mehribanı istəyirsiniz mi? Ax kimi çapağım mı, dostlar? Oy, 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 tıqıdır. Hova, tıqırıq. A, Mehriban, nətərdir? Hə, səni söydürürlər, a, Mehriban. Ay, deriyor, götünə şillər, tıqırıq. Ay, öldü, çal, aşıq. Ay, Mehriban. Azərbaycan Hakimiyyəti. Mehriban Əliyeva, səni Ələn Ağıyev, Bəylər Əyibov. Mehriban Əliyeva, sən bir söz demək istəyirəm. Özüm ölüm deyirəm. Sən Bəylər Əyibov, bu Kürt mafiyasını... Bu Kürt Bəylər Əyibov mafiyasını yıxsan, deyirəm sən halaldır, uğraş. Ələn Ağıyev onsuz peşqandır, bilirəm. Amma sənə alladır, milyardlar yiyir sənin üzərindən. Sən bu Kürt mafiyası, Bəylər Əyibov mafiyasını yıxsan, deyirəm, sən həqiqətən halaldır, sən prezident olmağa layiqsən. Görüm, götün çatar mı Bəylər Əyibov Kürt mafiyasını? Əvvəllə başlı mafiyada, yıxa bilərsən bunu, yıxa bilmərsən, götün üçün dörək, it kimi qorxursan. Amma mən səndən qorxmuram. Nətərdir Azərbaycan hakimiyyəti. Xoşunuz gəlmə, bax. Ey, seksi lady, oyna. Oya, bu qolu uzadıb çıxdı bunu. Ay, seksi lady, oynur, bax. Necədir Azərbaycan hakimiyyəti? Mankenlər bugündən başladı, ha. TikTok'um bir aylık, bir haftalık getdi. Qayıtdım YouTube'a. Rəqqa çıxır, çıxır. Dombal Mehriban çal. Çaldıraq.
Çal, çal, çal. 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 O ayaklarımı kaldırıp. Kolu uzadı düştü. O ay çal Mehrimo. Ay bu kolu uzadı da düştü. Ay Mehriman. Ha, güzeldi. Güzeldi. Kolun zalın çaldırmaktan kırmışam. Ha Azerbaycan aşmadı. Hoşuna gelir mi? Davam eləyəcək. Davam eləyir 37. Bizdə qalın. Burada qalın. Çox maraqlıdır. Qəhbə soska Mehriban show davam eləyəcək.